Azərbaycanda bugün faktiki olaraq sərbəst toplaşma azadlığı məhdudlaşdırılıb və hətta mən deyərdim ki, ləğv olunubdur. Xəbər verdiyimiz kimi Demokratik Qüvvələrin Milli Şurası sentyabrın 28-də saat 15:00-da ümumxalq mitingi keçirməyə qərara gəlib. Aksiyanın 5 tələbi var: seçki islahatları, Qarabağa azadlıq, siyasi məhbuslara azadlıq, uşaq pulu və tibbi sığorta tələbi. Real partiyasının məclis başqanı Azər Qasımlı düşünür ki, bu mitingin baş tutub-tutmayacağı böyük sual altındadır. Çünki Azərbaycanda sərbəst toplaşmaq azadlığı demək olar ki, ləğv olunub. Bizim münasibətimiz ondan ibarətdir ki, Azərbaycan Respublikasının istənilən vətəndaşı sərbəst toplaşma azadlığı var. Və təbii ki, hər bir siyasi partiya, siyasi təşkilatda yürüyüşlər, mitinglər keçirə bilər. Bu məsələ də sərbəstdir. Amma təəssüflər olsun ki, bildiyiniz kimi, Azərbaycanda bugün faktiki olaraq sərbəst toplaşma azadlığı məhdudlaşdırılıb və hətta mən deyərdim ki, ləğv olunubdur, qeyri-rəsmi olaraq. Ona görə, hətta 28-də bu aksiya olacaqmı, olmayacaqmı, bu da bir sualdır öz-özlüyündə. Amma belə bir aksiya keçiriləcəksə və həmin aksiyada elan olunan şuarlar səsləndiriləcəksə və ilk növbədə seçki islahatları ilə bağlı olan şuarlar, təbii ki, biz bunu dəstəkləyirik, bu şuarları. Və bu aksiya baş tutacaqsa, ona uğurlar arzu edirik. Bəs Respublikaçı Alternativ Partiyası aksiya keçirməyi planlaşdırırmı? Bir neçə dəfə sosial şəbəkələrdə bu mövzu gündəmə gətirilmişdi İlqar bəy tərəfindən. Belə bir fikir var, İlqar bəy də o fikri ifadə etdi öz statusunda. Amma məsələn, geniş müzakirəsi və detallı müzakirəsi hələ olmuyordu idarə heyətində. Hər halda yaxın zamanda idarə heyətin iclasında bu məsələni müzakirə edəcəyik və verdiyimiz qərar uyğunda davranacaq. Məsələni ümumiyyətlə danışmamış. Yəni hələ geninə, boluna detallı müzakirə etməmişik. Təbii ki, bu tipli suallara yalnız müzakirədən sonra cavab verə bilərik. Amma bir məsələni də qeyd edim ki, yəni açığı bu sualı bizdən əvvəl məsələn, miting elan edən təşkilata versəniz daha məncə düzgün olar.